Aynur xanım, Azərbaycanın doğulan uşaqların cinsi nisbətinin pozulmasına zəmin yaradan mexanizmlər hansılardır? Bu məsələdə bir neçə faktor rol oynuyor. Və biz nəzərə alsaq ki, Azərbaycanda iqtisadi vəziyyət hər zaman dəyişir və ondan əlavə olaraq da deməli nəsil vermə əmsalımız azalır və hal-hazırda yeni məsələn ultrazvuk müayinəsindən çoxsu istifadə olunur. Bu məqamlar hal-hazırda ona gətirib çıxarır ki, qız uşaqlarının oğlan uşaqlarına nisbəti azalmağa gedir. Deməli, bu məsələdə biz nə edə bilərik? Əsasən, əhalini maarifləndirmək lazımdır. Bu mövzuda BMT-nin əhali fondu deməli, bir sıra təlimlər keçirir və cavan yeni nəsillə təmasda olur daimi olaraq. Oğlan uşaqlar arasında kişilərin sayı bu cür kəs üçün artmağa davam edərsə, hansı nəticələr ola biləcək? Hal-hazırda deməli nisbət 100 deməli 16-14 bağışlayın oğlana 100 qız doğulur. Və bu tendensiya davam edərsə, BMT-nə əhali fondunun bir neçə il öncə proyeksiyası olmuşdur. Tendensiya davam edərsə 2050-ci ildə Azərbaycanda ildə 12.000 15.000 oğlan daha çox doğulacaq, yəni qızlara nisbətdə. Və bu nəyə gətirib çıxara bilər? Bu ona gətirib çıxara bilər ki, gələcəkdə ümumilikdə deməli bu əhalinin balansını poza bilər.